Salam herkese. Hamını Özbekistan Buxarı şəhərindən salamlayıram. Belə bir qonaq evində qalmışam. İndi içərini çəkib göstərəcəm sizə. Bir gecəsi dollarla hesablanır burada. 5 dollardır səhər yeməyi daxil. Normal bir hosteldir, hər şəraiti var. Sahibi də bu qardaşdır. Assalamu alaykum, aziz izləyicilər. Sizlərini həm təklif qılamız Özbekistanga. Buxoroga kelsəngiz, əlbəttə Kamolat mehmanxanasına gəlib turing. Bu yerə mazalı, şirin, milli taomlar verəmiz. Sizga yoqadi deb o'ylaymiz. Xush keldingiz. Azerbaycan xalqiga bizlardan teşekkürler, selamlar bo'lsin. Rahmat, rahmat. Sizlar bu juda ko'p qolgandan keyin sinib ketdi. Juda ham hosil ko'p bo'ldi. Bir tonna olma, iki tonna olmagacha beradi. Bu olmalar juda mazali, shirin bo'ladi. Almadan başka hansı meyveler var? Bu yerde cherry var, abrikos var, sliva var, vinagradlar cüde cüde köp. Kendisinde interesine cüveyi var. Bu yerde bir de darakta privivke kılıngan. Bir ürükte üç hıl ürük abrikos hayvan kılıngan. Rahmat, rahmat. Gelin. Buxara şehrindeyiz. Buxara şəhəri sanki bir nağıl kimidir. Hər tərəf gözəl, səliqəli, təmiz. İnsanları mehriban. Buxara haqqında sonsuz danışmaq olar. Bacardığım bu qədər Buxara haqqında məlumat verəcəm. Bura köhnə şəhərdir. Köhnə şəhərin bütün görüntüsünü kafeden görmek mümkündür. Rahmat. Nə alətlərin adları nədir? Bəli. Bu vurbaq radiyılır. Aha. Bu
Oha. Hello Azerbaijan. Hello Azerbaijan. Cześć Azerbaijan. Мы говорим, что я не понимаю, что это было. Ваша лайза, по-моему, уже пустила. Салам, Антонина, рахма.